Hər vaxtınız xeyir, əziz həmvətənlər. İlk növbədə çıxışıma sizlərə təşəkkür etməklə başlamaq istəyirəm. Əvvəla, Yeni Azərbaycan Partiyasının 25 illiyi ilə bağlı çıxışında İlham Əliyev Azərbaycan xalqının güya onun rəqiblərinə, müxalifətə nifrət etdiyini bildirmişdi. Mən də ötən canlı yayın müraciətində İlham Əliyevə cavab vermişdim. Mənim bu cavabıma 10 minlərlə insan dəstəyini ifadə etdi sosial şəbəkələrdə və bir daha aydın oldu ki, Azərbaycan hökuməti ünvanı səhv salıb. Azərbaycan xalqının nifrəti indiki iqtidarın rəqiblərinə deyil, Azərbaycan xalqının nifrəti büdcə oğurlarınadır. Azərbaycanın var dövlətini talan edib ofşor hesablara daşıyanlaradır. Azərbaycan xalqına divan tutanlaradır. Ona görə də bu dəstəyinizə görə hər birinizə təşəkkürümü bildirirəm. Bundan əvvəlki çıxışlarımın birində Azərbaycanda ağır, total təzyiqlər olmasına baxmayaraq sizlərə müraciət edib xalq cəbhəsinə üzv olmaq üçün çağırış etmişdim. İlk başda düşünə bilərdi ki, belə ağır şəraitdə 150 nəfər siyasi məhbusun olduğu ölkədə müxalifət partiyasına belə bir çağırış hansı nəticə verə bilər ki? Amma mən xalqımıza hər zaman inanmışam, bu dəfə də yanılmadığım ortadadır. Müraciətimdən sonra elektron anket vasitəsilə partiyamıza üzv olmaq üçün 300 nəfərdən artıq vətəndaşımız müraciət edib. İndi həmin şəxslərlə danışıqlar aparılır. Müəyyən mərhələdən sonra həmin şəxslərin partiyamıza üzvlüyü həll olunacaq. Əminəm ki, bundan sonra da soydaşlarımız mübarizənin ünvanını bilirlər və bizim mübarizəmizin daha güclü olması üçün bizə arxa duracaqlar, partiyamıza qoşulacaqlar, yaxud da bildikləri formada kənardan ölkədə dəyişikliklər üçün öz tövbələrini verəcəklər. Əziz həmvətənlər, bugün gözlər Brüsseldə idi. 24 noyabr çoxdan bilinirdi ki, Avropa Birliyi rəhbərləri ilə şərt tərəfdaşlıq ölkələrinin arasında sammit keçiriləcək. Azərbaycanın da ehtimal olunurdu ki, bu sammitdə Avropa Birliyi ilə hansısa saziş imzalanması gözlənilə bilər. Amma mən bundan əvvəlki görüşlərimizin birində demişdim. Artıq hiss olunurdu ki, Azərbaycan heç bir xüsusi sənəd imzalamayacaq və bugün təsdiq olundu. Bəli, Azərbaycan necə ki, assosiasiya sazişini imzalamaqdan vaxtında imtina etmişdi, indi də Avropa Birliyi ilə iki tərəfli dərin əməkdaşlıq haqqında sazişi imzalamadı. Amma Ermənistan imzaladı və bugün sammitdən sonra razılaşdırılmış ümumi bəyannamədə bütün sammit iştirakçıları Ermənistanın bu addımını alqışladılar və beynəlxalq media artıq Avropa Birliyi sammitinin ən böyük hadisəsi kimi Ermənistanın Avropa Birliyi ilə dərin tərəfdaşlıq sazişini imzalamasını göstərirlər. Bu saziş Ermənistanın daha da demokratikləşməsinə və Avropa Birliyi ilə inteqrasiyasını dərinləşdirməsinə gətirib çıxardacaq. Baxın, düşmən dövlət bizi bir addımda üstələdi. İndiyə qədər Azərbaycan xalqına yalan deyilirdi. Və bugün baş verənlər daha bir yalanı ifşa elədi. Azərbaycan xalqına deyirdilər ki, Azərbaycanın Avropa Birliyi ilə inteqrasiyasının qarşısını yalnız Rusiya alır. Güya Rusiya imkan verilir. Amma Ermənistan Rusiya ilə bizdən qat-qat yaxındır. Baxın, nə baş verdi? Rusiyanın hesabına öz dövlətini saxlayan, iqtisadiyyatını quran, Rusiyanın hesabına ordusunu silahlandıran, Rusiyanın hesabına bizim torpaqlarımızı işğal edən, düşmən ölkə indi də Avropa Birliyini ətrafına alır, onların dəstəyini alır, onlara bizdən bir köynək yaxın olur. İndi gördünüz İlham Əliyevin bir vaxtlar müdürüşlə adlandırdıqları xarici siyasəti Azərbaycanı hansı dalana gətirib çıxardıb? Rusiya ilə aydındır məsələ, Rusiya onsuz da bizim torpaqlarımızı işğal edənlərə kömək edir. İndi də Avropa Birliyi ilə münasibətlərdə biz Ermənistana uduzduq. Ermənistan üçün əlavə imkanlar yarandı. Hansı ki, o inteqrasiya bizim xalqımıza çox şey verə bilərdi. Kiçik qonşumuz Gürcüstan Avropa Birliyi ilə vizasız gediş-gəliş əldə etdikdən sonra həmin assosiasiya sazişinin əsasında artıq 90 min nəfər Gürcüstan vətəndaşı
həmin bu hüquqdan istifadə edərək Avropa Birliyində olublar. Perspektivdə hər il 100 minlərlə Gürcü Avropa Birliyinə vizasız gedib gələ biləcəklər. Siz istəməzdiniz ki, siz rahat şəkildə gedib Avropa Birliyində təhsil alasınız, müalicə olunasınız, gəzməyə gedəsiniz, iş qurasınız, iş tapasınız, orada ticarət edəsiniz. Bu, Azərbaycan xalqına maliyyəm olardı. Sizi şantaj edirlər. Güya ki, Avropa Birliyi ilə yaxınlaşma azərbaycanlıların bir qarın çörək ümidi ilə üst tutduqları Rusiya bazarlarında işləməkdən bizi məhrum edər. Yalan deyirlər. Hərçənd ki, böyük bir nimət deyil həmin o bazarlarda qara fəhləlik eləmək. Amma yalan deyirlər. Ona mani olmur və Ermənistanın nümunəsi sübut etdim. Biz yenə də Rusiya ilə normal ticarət əlaqəmizi, iqtisadi əlaqəmizi də saxlaya bilərik. Başqa sahələrdə də əməkdaşlığımızı davam etdirə bilərik. Amma 28 inkişaf etmiş dövlətin klubuna, birliyinə biz niyə inteqrasiya edib xalqımıza bu imkanları qazandırmayaq? Axı biz həmin bu sazişləri imzalamaqla təkcə vətəndaşlarımızın vizasız gediş-gəlişinə nail olmurduq. Həm də Azərbaycanın səhiyyə sisteminin, təhsilinin, məhkəməsinin, polisinin, sosial təminatının, dövlət qulluğunun Avropa standartlarına yaxınlaşmasına gətirib çıxara bilərdik. Bəs niyə Azərbaycan hökuməti getmir bu inteqrasiyaya? Aydın oldu ki, səbəb heç də Rusiya deyil. Ona görə ki, bu inteqrasiya gedən zaman Azərbaycan hökuməti öhdəlik götürməlidir üzərinə. Hüququn aliliyi, məhkəmələrin müstəqilliyi, seçkilərin demokratik keçirilməsi, azad mətbuat, parlamentarizmin inkişaf etdirilməsi öhdəliyini götürməlidir. Avropa Birliyi ilə dərin iqtisadi əməkdaşlıq sazişi vergi və kömrü işinin statistikanın Avropa standartlarına uyğunlaşdırılması öhdəliyini nəzərdə tutur. Əgər Avropa Birliyi ilə bu saziş imzalansa, bu monopolistlər qaz vurub qazan doldura bilməzlər. Vergi istədiyi ərköyünlüyü edə bilməz. Budur məsələ, monopolistlərin marağı, hakim rejimin marağı, xalqı soymaq marağı və Azərbaycanda nəyin bahasına olursa olsun daha çox hakimiyyətdə qalmaq marağı. Çox paradoksal və bizi incidən bir hadisədir. Bugün həm Ermənistan, həm Azərbaycan dünya mətbuatının gündəmində oldu. Ermənistan əgər Avropa Birliyi ilə iki tərəfli saziş imzalaması ilə pozitiv bir cəhətdən gündəmə gəldisə, Azərbaycan növbəti dəfə nə ilə gündəmə gələr sizcə? Əlbəttə korrupsiya ilə. Dünyanın hansı nöqtəsində bir korrupsiya varsa, o mütləq Azərbaycanla əlaqəli olmalıdır. Bugün dünyanın nüfuzlu kütləvi informasiya vasitələri korrupsiyanı araşdıran jurnalistlərin Monakoda qeydiyyatdan keçmiş bir şirkətin korrupsiya əlaqələrini araşdırıb çıxardıblar ortalığa. Deməli, Yuna Oil adlı bu kampaniya, hansını ki, orada təsis edib Monakoda İran əsilli bir iş adamı, bu şirkət ixtisaslaşıb böyük xarici şirkətlərlə neftlə zəngin olan ölkələrin korrupsiyoner dövlət hökumət rəhbərləri arasında vasitəçilik işi qurmaqla. Təsəvvür edin ki, indi beynəlxalq jurnalistlər bu şirkəti rüşvət fabrikası adlandırırlar. Bu adamların işləri olub ki, böyük nüfuzlu şirkətlərlə həmin bu korrupsiyoner hökumət dövlət rəhbərləri arasında vasitəçilik eləsinlər. Əlbəttə bu siyahıda Kəddafi hökuməti də var, İraq da var, Nigeriya da var, Qazaxıstan da var, amma əlbəttə ki, siyahıda ən öndə Azərbaycan var. Və həmin bu rüşvət fabrikası adlanan şirkətin qurucusunun Azərbaycanın dövlət başçısı və onun ailəsi ilə sıx əlaqələrindən araşdırmalarda söhbət gedir. Azərbaycanın Sokar neft şirkəti ilə dünyanın nəhəng şirkətləri arasında vasitəçilikdən söhbət gedir. Burada çox üzücü bir məqamı, bir detal var. Onu sizlə bölüşmək istəyirəm. Görün İlham Əliyev hakimiyyəti Azərbaycanın dünyada necə tanıdıb. Deməli, həmin bu rüşvət fabrikasının Azərbaycandakı təmsilçisi olan bir əcnəbi öz rəhbərliyinə e-maillə məktub göndərir deməli. Bu elektron postla göndərilmiş məktub hansı ki, ələ keçirilib indi jurnalistlər tərəfindən. Orada deyir ki, bizim Sokardakı adamımız parlamentə seçilib və parlamentin vitse prezidenti seçilib. İndi bildiniz kimdən söhbət gedir. Jurnalistin də araşdırmasına görə söhbət Vali Hələskərovdan gedir, Sokarın vitse prezidentindən. Və həmin bu rüşvət fabrikasının nümayəndəsi, hansının ki işi məmurlara rüşvət verib iş görməkdir, özünü saxlaya bilmir, məktubda arada bir qeyd edir ki, əgər buna seçki demək olarsa,
Görün, ölkəni hansı günə qoyublar ki, rüşvətlə dünyada iş görən korrupsiyonerlər də Azərbaycandakı seçkilərə gülürlər. Baxın, ölkəyə qazandırdıqları reputasiya bundan ibarətdir. Harada bir offshore şirkət varsa, harada bir offshore hesabları varsa, mütləq orada Azərbaycan hakimiyyətinin adı çıxmalıdır. Heç fərq etməz. Heç fərq etməz. Virgin adaları olsun, Panama olsun, Bermuda adaları olsun, Singapur olsun, harada cinayət varsa, orada mütləq Azərbaycan hakimiyyətinin adı keçməlidir. Baxın, bizə bunu yaşadırlar. Biz buna haqq edirikmi? Bu həftə dünyada daha bir diktator devrildi. Bəli, Zimbabwe diktatoru Mugabe faktiki olaraq öz ordusu tərəfindən devrildi. Bu, ilk baxışda ümumiyyətlə qeyri-qanuni olan hərəkətdir və ümumiyyətlə qeyri-qanuni hərəkətdir, amma çox maraqlıdır. Zimbabwe xalqına bu diktator nə etmişdirsə, əslində çevriliş xalqın bütün təbəqələri tərəfindən müsbət qarşılandı. Heç kim etiraz eləmədi. Müxalifət də, iqtidar da, heç bir dövlətin üstü, heç kim küçələrə çıxıb etiraz eləmədi. Əksinə, şadyanalıq elədilər. Zimbabwe xalqı olduqca sevindi bu baş verən hadisədən. Bilirsiniz, Afrikada, uzaq Zimbabwe-də baş verənlərdən Azərbaycan hakimiyyətinə, şəxsən İlham Əliyevə çox ciddi mesajlar var. İndiyə qədər İlham Əliyev ölkəni necə idarə edirdi? O, əlbəttə ki, istəyir ki, onun özü və ailəsi sonsuza qədər Azərbaycanı idarə eləsin. O, Azərbaycanda hakimiyyətdən getməyi heç təsəvvürünə də gətirmir və hər şey eləyir ki, ömürlük hakimiyyət üçün. Və bunun üçün nələr eləyirdi? Siyasi institutları məhv etmək, siyasi partiyaları, müxalifəti, rəqiblərini sıradan çıxarmaq, vətəndaş cəmiyyətini məhv etmək, azad mətbuatı məhv etmək, parlamentarizmi məhv etmək, yerli özün idarəni məhv etmək, ölkədə bütövlükdə ömürlük hakimiyyətə etiraz edə biləcək heç bir struktura və instituta imkan verməmək. Və düşünürdü ki, bütün hüquqlar qapadılandan sonra, bütün demokratik institutlar sıradan çıxarılandan sonra o və ailəsinin əbədiyyən hakimiyyətdə qalmasına kim mani ola bilər ki? Bilirsiniz, Zimbabwe-də baş verənlərin ən böyük önəmi elə bundadır. Biz onsuz indiyə qədər də onlarla diktatorun tarixin zibilliyinə yuvarlanmasının şahidləri olmuşuq. Biz onsuz da yaxşı bilirik ki, diktaturaların sonu çox pis qurtarır. Hamısı demək olar ki, istisnası olaraq tarixin zibilliyinə gedir və onlara verilən ən böyük cəzada odur ki, onların hakimiyyətdən getməsini millətləri, xalqları toy bayram edir. Hamılıqla, sevinirlər onlardan qurtulmaqlarından. Amma Zimbabwe nümunəsinin başqa bir cəhəti var. Bu, tez-tez İlham Əliyev deyir, ha, dünya bizdən nümunə götürür, biz dünyaya yol göstəririk. Bax, həmin o Azərbaycandan nümunə götürən ölkələrdən biri Zimbabwe idi. Çünki İlham Əliyevdən başqa yalnız Robert Mugabe öz həyat yoldaşını vitse prezident təyin eləmişdi. Və o da fikirləşirdi ki, müxalifəti əzib, azad mətbuatı əzib, sahibkarlar təbəqəsini əzib, öz həyat yoldaşında vitse prezident təyin edib, istədiyi qədər hakimiyyətdə qalacaq, sonra da hakimiyyət avtomatik olaraq onun həyat yoldaşına keçəcək. İndi nə məlum oldu? Məlum oldu ki, əgər hökumət xalqına divan tutursa, xalqın bütün təbəqələrinin tərəfindən dəstəyini itirirsə, haqsızlıq, ədalətsizlik tüğyan edirsə, əgər narazılıq hamılıqla bütün milləti əhatə eləyirsə, mütləq bu narazılıq ifadə formasını tapır. Hətta müxalifət yetərincə güclü deyilsə, ona divan tutulubsa, onun liderləri həbs olunubsa, bu da ömürlük hakimiyyətə təminat vermir. Bəs özünün təyin etdiyin generallarla necə olacaq? Bəs özünün təyin etdiyin deputatlarla necə olacaq? Bəs özünün şişirdib oliqarx etdiyin ətrafınla necə olacaq? Mugabe təcrübəsi, Zimbabwe təcrübəsi onun mesajını verdi. Bəli, bütün çarələr tükənəndə artıq saray çevrilişləri işə düşür. Və bu çox məntiqlidir. Bir halda ki, respublikadan, bir halda ki, seçkidən imtina edib krallığa, monarxlığa doğru gedirsən, onda zəhmət çəkib monarxlığın bədəlini də ödəməli olacaqsan. Axı, biz bilirik ki, monarxların, kralların dəbdə olduğu orta əsrlər həm də saray çevrilişləri ilə xarakterizə olunurdu. Həm də saray daxili intriqalarla xarakterizə olunurdu. Və Zimbabwe-dən Azərbaycan hakimiyyətinə verilən əsas mesaj da budur. Legal strukturları sarsıtmaq olar. Bizim topumuz, töfəngimiz yox, bizim zorumuz yox və bundan istifadə etmək niyyətimiz yox.
Nə marşı müxalifətçiləri həbs eləməyə, azad mətbuatı qapatmağa, vətəndaş cəmiyyətini məhv etməyə, bəs üzərində durduğun o rejimi neyinəcəksən? Bəli, 21-ci əsrdə monarx olmaq sevdasına düşənlər saray çevrilişlərinə də hazır olmalıdırlar. 21-ci əsrdə bütün demokratik açılımların qarşısını almaq istəyənlər hazır olmalıdırlar ki, bir gün öz əməllərinin bədəlini öz tabiçiliklərində olduqlarından görmüş olacaqlar. Bəli, çarə yoxdur. Mütləq dəyişiklik olacaq. 21-ci əsrdə diktatorlara yer yoxdur. Ömürlük hakimiyyətlərə yer yoxdur. Ailə hakimiyyətlərinə yer yoxdur. İndi özünüz düşünün. Siyasi rəqiblərə seçkidə uduzub məğlub olmaq yaxşıdır, yoxsa öz yaxın ətrafın tərəfindən devrilmək yaxşıdır? Siyasi rəqiblərə gecdə olsa seçki şəraiti yaradıb, bütün məhrumiyyətləri, yaşatdığı məhrumiyyətlərə baxmayaraq, hər halda sonunda ölkəndə demokratik seçkilərə getmiş bir insan kimi qalmaq yaxşıdır, yoxsa hakimiyyətdən devrilməyini bütün millətin toy bayram etdiyi bir diktator kimi qalmaq yaxşıdır? Əziz həmvətənlər, mən hesab edirəm ki, biz hamımız bu təcrübələri öyrənməliyik, taleyimizə sahib çıxmağı bacarmalıyıq, amma Azərbaycan hökuməti xüsusilə öyrənməlidir və başa düşməlidir ki, bizim hüquqlarımızı pozaraq Qarabağın zərərinə, ərazi bütövlüyümüzün zərərinə, Ermənistanı düşməni bizdən önə çıxarmağın hesabına Azərbaycanlıların başından basmaq onlara çarə deyil, onlara əbədi hakimiyyət təmin etmir. Azərbaycanda institutları, demokratiyanı məhv etmək əbədi hakimiyyət təmin etmir. Daha ağır bir gələcək vəd edir. Ona görə də düşünün, bəlkə də hələ şansınızdır ki, dayanmaq imkanınız var. Bu vəziyyətdən yayınmaq imkanınız var. Bu barədə Azərbaycan hökuməti mütləq düşünməlidir. Sağ olun, sağlıqla qalın.